Bərdədə güclü yanğın baş verib. Hadisə Güloğullar kəndində Təzə Bazar ərazisində qeydə alınıb. Bazarın geyim satış hissəsində alovlama baş verib. Yanğın güclü olduğundan alov ona yaxın mağazanı bürüyüb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Bərdə rayon dövlət yanğından mühafizə hissəsinin texnikaları və canlı qüvvəsi cəlb edilib. Bununla yanaşı Fövqəladə Hallar Nazirliyinin Yevlax rayon dövlət yanğından mühafizə hissəsinin texnikaları və canlı qüvvəsi də köməyə gəlib. Yanğının söndürülməsinə Ağdam, Tərtər rayonlarından da yanğın söndürmə briqadaları cəlb edilib. Hazırda yanğının söndürülməsi və digər təxirə salınması tədbirlər həyata keçirilir.